Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Zöhrə Abdullayeva yenidən xəstəxanaya yerləşdirilib. Müğənninin səhəti pisləşib. Bu haqda aparıcı Hacı Nuran Hüseynov məlumat verib. O bildirib ki, Abdullayeva hazırda həkim nəzarətindədir. Qeyd edək ki, müğənni revmatizmadan əziyyət çəkirdi. O açıqlamasında yanlış müalicə olunduğu üçün ayaqlarının tutulduğunu demişdi. Xəstəliklə əlaqədar Abdullayeva 30 kilogram ağırlayıb. İfaçı bir müddət əvvəl də xəstəxanaya yerləşdirilmişdi. Müalicəsi bitdikdən sonra sənətçi evə buraxılmışdı. Azərbaycanlı musiqiçi Behbud Ağakişiyev vəfat edib. Bir az lent azı istinadən xəbər verir ki, simli alətlərin mahir ifaçısı bugün dünyasını dəyişib. Allah rəhmət eləsin.